tələbə olaraq sözün açığı xeyir. Hücum uyğun deyil. Qeyd elədi televizor bir də ki, bu ailələrə, evlərə aid deyil, müəyyən müəssisələrə aiddir. Bu artıq. Aid olar ki, mən yiyəcəklər. Maaşımızı artırsın, pensiyamızı artırsın deyil, mən sağlık ki. Amma belə olmur axı, bir-bir artır-artıra gedir. Fabrika var, zavodu var, tiplitsası var, nə bilim, cürbədür bizneslə məşğuldur. Onları artırmaq düzgündür. Çünki qazan cəldə eləyir, artıq yandırır. Qiymətləri qaldırırlar, amma maaşlar pul vermirlər. Deməli, inanmıram, dözə bilərlər. Çox çəkməyəcək. Bilmirəm, ölkəmi də sevirəm, ölkəmin başçısını da sevirəm. Həmin ki, belə məsələt olur, belə də qaldırırlar. Başqa işini deyə bilmələr. Deyim, piyasadan alır vəziyyət pisdir. Ölkədə yer verilirsin, ondan gecə ödəsin. Maaşlar qalsın, pensiya qalsın, belə olsun ki, nəyə ki, kommunal xəstələr qalsın. Kimin qazancı azdır, onu təsir edəcək, kimin ki, normal qazancı var, onu əlbəttə ki, təsir edəcək, o qiymət. Sovet dağıldı, burnumuzda izi qalıb, necəyik, o da elə olacaq. 300 manat maaş alırdıq, 150-sini xərc edirik, 150-si də qalırdı zapas. Amma indi onda necə olub? Ha, indi yenə həmin dolanmışıq, bu yaşa çatmışıq, eyb yox. Mazandaran Pələngi kinosunda deyir ki, ana deyir, fikir eləmə, Allah Teala öz bəndələrini naumid qoymur. Ona görə də gəlin naumid olmayaq. Yəqin ki, azalırsa, yaxşıdır, yüksəlirsə, pisdir, istərsə. Özü devalvasiyadır, məncə pisdir. Dövlət nə tərsidir, və deyir, nasibəti nə inisək isə? Krizisinin vaxtında yəni normal bir şeydir. Qətiyyən uyğundur, qətiyyən uyğundur. Elə indi onu danışırdı ki, vəziyyət necə olacaq? İşıq qalxır, qaz qalxır. Qaz qalxacaqsa deməli, o çörək pişirmə kombinatlarında çörək də qalxacaq. Əlbəttə ki, bu bizim büdcəmizə qətiyyən uyğundur. Büdcəmiz söküldü, dağıldı. Heç büdcə qalıb ki yerində.